Axşamınız xeyir olsun dəyərli izləyicilər, xoş gördük hər birinizi. Canlı yayında mən, Natiq Əllov. Bugün sizlə yenə vacib müzakirəmiz var. Canlı yayınımız əslində xalqla müzakirə xarakterində olacaq və günün mövzusunu da seçmişik biz. Onu görürsünüz, ekranda bizim WhatsApp nömrəmizi görürsünüz, sizin imkanınız olacaq ki, bizim indi burada səsləndirdiyimiz mövzu üzrə siz də fikirlərinizi zəng edərək deyərsiniz. Bərbaşdan sizlə amma bir neçə vacib məsələni dəqiqləşdirin. Bildiyiniz kimi, hər gün bizim bu yayın Azadlıq qəzetinin YouTube və Facebook hesablarında yayınlanırdı. Amma bugün problem yaranıb. YouTube bir səbəb üzərindən bizim bu yayını yayıma qadağan qoyub. Biz çalışacağıq ki, onu aradan qaldıraq. Hələ ki, Azadlıq qəzetinin YouTube səhifəsində bizi izləmək olmur. Ona görə sizdən iki qat köməyə ehtiyacımız var. Alternativ bir kanalı mən canlı yayımın gedişində, bax, həmin status hissəsində qoymuşam. Orada mənim şəxsi kanalımdır. Həmin yerdən paylaşa bilərsiniz və mümkünsə o kanalı öz dostlarınız arasında, öz çevrənizdə paylaşın ki, insanlar bilsin, xəbərsiz qalmasın. Biz çalışacaq ki, Azadlıq qəzetinin YouTube hesabını canlı yayım üçün sabaha qədər həll edək. Əgər həll olunmasa, bizim yayımlar, bu müzakirələr hansı kanaldan davam edəcək, o barədə sizə məlumat verəcəm. Və bu informasiyanı, bu məlumatı çox xahiş edirəm ki, öz çevrənizdə insanlarla, dostlarınızla paylaşın ki, hər kəs məlumatda olsun. Bizim bu yayım hələ ki Facebook hesabında yayımlanır. Eləcə də YouTube-da problemimizi aradan qaldırmaqdan ötürü müvəqqəti mən öz kanalıma sizə təqdim etmişəm. Oradan da izləyə bilərsiniz. Xahiş edirəm, efirə zəngi hələ dayandırın. Mən bugünkü mövzu ilə bağlı fikirlərimi deyim. Bundan sonra sizin də zənglərinizi qəbul etməyə hazıram. Çox xahiş edirəm ki, bu yayımı bəyənib öz dostlarınızla paylaşasınız. Əziz dostlar, mən bugün üçün mövzunu belə seçdim. 100 minlərin mitingi. Və sualımız da budur ki, mitinglərdə 100 minlərin iştirak etməsi üçün nə lazımdır? Bu barədə mənim fikirlərim var. Amma mən öz fikirlərimi deməzdən əvvəl bir neçə informasiyanı sizlə bölüşüm və sizin daha çox fikirlərinizi alaq. Efirə zəng edərkən konkret şəkildə 2-3 dəqiqə içərisində siz də çalışın ki, fikirlərinizi yığcam formada bizlə bölüşün. Bu müzakirələrin nəticəsində mən çalışacağım ki, mitingi təşkil edən mənim dostlarıma, Milli Şura, AXCP rəhbərliyinə ümumiləşdirim, çatdırım. Hələlik ötən mitinglərlə bağlı mənim bir neçə qənaətlərim var, onu sizlə bölüşün. 19-da keçirilən miting Azərbaycan ictimai-siyasi mühitində yeni bir rəng, yeni bir çalar, yeni bir situasiya yaratdı. Bunu hətta Azərbaycan hakimiyyəti də inkar edə bilmir. Hər zaman mitingləri necə təqdim edirlər bilirsiniz. Deyirlər ki, bu xarici qüvvələrin dəstəyi ilə keçirilən, xaricdən göndərilən qrantlar hesabına keçirilən mitingdir və mitingə gələnləri də Əli Kərimlinin qohumları kimi təqdim edirlər. Biz əslində sevinirdik bunu. Mitingə gələnlər hamısı ilə Əli Kərimlinin qohumlarıdır və Əli bəy bildiyiniz kimi bunu bir neçə dəfə özü də deyib ki, onun nəslindən biri ki, satılmış insanı efirə çıxardıb danışdıranda Əli Kərimlə əleyhinə, Əli bəyin belə bir sözü var idi, deyirdi ki, mənim qohumlarım bu mübarizədə, bu sistemlə mübarizə aparan, döyüşən insanlardır. Yəni, azadlıq, hüquqlarımız uğrunda mübarizəyə qalxan hər kəsi biz elə qohumumuz, əqrəbəmiz, qardaşımız sayırıq. Amma hökumətin həmin bu yanaşması 19-cu mitingindən sonra dəyişdi. Artıq onlar bu mitingin kütləvi olduğunu təsdiq edirlər. Baxmayaraq ki, Bakı Şəhər Baş Polis İdarəsi vasitəsilə saxta bir rəqəm yaymışdılar ki, 2900-2800 insan iştirak edib. Amma
Bu dezinformasiya özü ictimaiyyətdə hakimiyyətə qarşı böyük bir ikrah, böyük bir neqativ münasibət yaratdı. Təkcə miting yox, mitingdən sonrakı proseslər də göstərir ki, mənim ötən verilişdə dediyim kimi Azərbaycan xalqının artıq uzun illərdən sonra siyasətə dönüşü başlayıb. Bir zamanlar hər kəs belə fəxrlə və yaxud da özünü sığortalamaqdan ötürü bu frazanı işlədirdi ki, mən siyasətə qarışmıram, siyasət mənim deyil. Amma bu müzakirələr zamanı bizim efirimizə gələn zənglər, şəxsən mənə edilən zənglər və s. göstərir ki, xahiş edirəm əziz izləyicilər, efirə zəngi biraz ara verin, birazdan mən sizin zənglərinizi qəbul edəcəm və efirdə gördüyünüz mənim nömrəmdir, rahatlıqla zəng edib fikirlərinizi deyə bilərsiniz. Deməli, milyonlar bu prosesə qoşulub. Mitingdən olan reportajlara, videolara təxminən 2 gün sonra mən monitoring elədim, 6 milyon insan baxmışdı. Bu gün isə mən əminliklə deyə bilərəm ki, Azərbaycanda 7-dən 77-yə və yaxud bizim o məşhur sözlə desək, pəpə deyənin, məmə istəyənindən pəpə deyənə qədər hər kəs ölkədə nə baş verdiyini görüb, duyub, qiymətləndirib və bu insanlarımıza ruh verib, insanlarımız artıq siyasətlə məşğul olmağın vacibliyini dərk ediblər. Və bunu gələn zənglərdən çox yaxşı hiss edirik biz, yazılan mesajlardan, yazılan statuslardan, insanların münasibətindən çox rahatlıqla hiss edir və bu hər birimizə fərəh verir ki, nəhayət Azərbaycanlılar qəbul etdilər ki, siyasətlə məşğul olmaqla ancaq bu problemlərdən, bu çirkabdan, ölkəmizdə hökm sürən ailə, monarxiya sistemindən, korrupsiyası rejimindən xilas ola bilər. Bu çox yaxşı hadisədir və biz bu tempi qorumağı bacarmalıyıq. Müəyyən insanlarda ruh yüksəkliyin aşağı salmaqdan ötürü dezinformasiyalar yayılır, müxtəlif yalan məlumatlar tirajlanır. Onları birlikdə biz ifşa edib əsl mahiyyəti insanlara Facebook-la, YouTube-la, canlı söhbətlərlə çatdırmalıyıq. Mən indi bir informasiya verim sizə. Bu ekranın küncündə bir şəkli görürsünüz. Mən o şəkli böyüdüm. Bu şəkildə siz mitinglər zamanı, daha doğrusu mitingdən sonra və əvvəl həbs olunan cəbhəçilərin siyahısını görürsünüz. Fikir verin. Bu insanlar, deməli, 7 əziz izləyicilər, çox xahiş edirəm. Efirə zəng etməyi saxlayın, bir əl saxlayın, mən fikrimi bildirim. Ondan sonra mən çalışacağım ki, bir 2 saat siz danışasınız. Amma icazə verin, bir 10 dəqiqə mən fikirlərimi bildirim. Ondan sonra söz sizdədir. Deməli, bugünə olan məlumata görə 28 xalq cəbhəsinin rəhbərliyində təmsil olunan və bu mitinqin təşkilatçılığında rol olan şəxs sutkalıq cəza alaraq həbsxanada saxlayırlar. Bunlara cinayət işi açılmıyor, yəni qarışdırmıyor. Bunlar güya polisə müqavimət adı ilə saxta yolla inzibati formada cəza alıblar. 20 gün, 10 gün, 30 gün sağlıq olsun. Onları yenidən biz azadlıqda görüb salamlayacağıq və onları yenidən mübarizə meydanında onların fəallıqlarına şahid olacağıq. Bu insanlar, təkrar edirəm, Azərbaycan Xalq Cəbhəsinin qaynaqlarıdır, təşkilatçılarıdır və 20 minlik mitinqdən saxlanılan bunlardır. Və bunlardan əlavə də bir 4-5 insan var, onlar da birgə cəza çəkir, sutkalıqla cəza alıb. Mən çox xahiş edərdim ki, mitinqlərə dəstək verən insanlar, mitinqləri təşviq edən insanlar, mitinqlərdən fərəhlənən insanlar, bax bu insanları unutmasın. Bunlar cəza çəkirlər, onların gündəlik qayğıları var, bildiyiniz kimi həbsxanalarda yemək, içmək, təminat bərbad vəziyyətdədir və bizim dostlarımız çalışır ki, onları orada problemlərlə baş-başa qoymasınlar, onlara siqaretlərin, suların, çayların vaxtı-vaxtında göndərsinlər. Sizin də imkanınız var ki, bu adamların öz ailələri ilə, yaxınları ilə əlaqə saxlayıb bu insanlara dəstək verəsiniz. Çünki bunların bəziləri ailə başçılardır və ailənin təminatları bu insanların üzərindədir. İmkan verməyək ki, Azərbaycan hakimiyyəti bu mitinqlərin əsas təşkilatçı qüvvəsi olan Xalq Cəbhəsinin və onun liderini, eləcə də insanların təkləsinlər. Bunları təkləyib bizdə, ümumiyyətlə insanlarımızda belə təəssürat yaratmaq istəyirlər ki, xalq üçün ağlayan göz kor qalar. Gəlin biz öz fəaliyyətimizlə sübut edək ki,
Xeyr, xalq üçün ağlayan göz kör olmur. Xalq onun uğrunda mübarizə aparan insanlara dəyər verir, dəstək durur, onlara hər çətinlikdə onların yanındadır və bunu etmək bizim əlimizdədir. Bir də xatırladıram, bax, bu insanların siz yaxınlarını tapa bilərsiniz, dostlarını tapa bilərsiniz, tapa bilməyən insanlar birbaşa mənə yaza bilər, mən əlaqələndirərəm ki, bu insanlara maddi, mənəvi dəstək var. Xüsusən mənəvi dəstəyimiz bizim çox əhəmiyyətlidir ki, bu insanlar nəyə görə, nə üçün mübarizə apardıqlarını bilirlər. Sadəcə onu da bilsinlər ki, xalq onların mübarizliyini qiymətləndirir, onlara dəstək verir. Eyni zamanda bizim növbəti mitinglərimizin ümumiyyətlə mübarizənin effektiv alınması üçün çox yaxşı olardı ki, bugünə qədər siyasətə qarışmayan, siyasi partiyalardan uzaq duran insanlarımız siyasətə təşkilat formada qarışsın. Azərbaycanda çox şükürlər ki, uzun illər aparılan təzyiqlərə, təqiblərə, repressiyalara baxmayaraq meydanda olan siyasi partiyalar var və onların sayı az da olsa var. Milli Şura var, Real Partiyası var, Müsavat Partiyası var, Nida Hərəkatı var, Müsəlman Birliyi Hərəkatı və Azərbaycan Xalq Cəbhəsi Partiyası var. Mən sizi Azərbaycan Xalq Cəbhəsi Partiyasına qoşulmağa dəstəkləyirəm. Digər partiyalara da qoşula bilərsiniz. Burada heç bir problem yoxdur. Azərbaycan Xalq Cəbhəsi Partiyasının adını ona görə seçirəm ki, mən o partiyanın rəhbərliyində təmsil olmuşam. Partiyanın rəyasiyyət heyəti üzvüyəm və partiyanın mətbuat xidmətinə rəhbərlik edirəm. Ona görə deyirəm ki, bu partiya ilə bağlı suallarınız olsa, mən cavab verə bilərəm. Yəni mən cavabdehəm və bu partiyanın bütün fəaliyyətinə də fəaliyyəti ilə bağlı suallarınıza da cavablaya bilərəm. Çünki təşkilat olmasa çox çətindir prosesləri idarə etmək. Onu uğura çatdırmaq çox çətindir. Ona görə bir nüvə olmalıdır. Bu prosesləri idarə edən, ona sahib çıxan bir nüvə olmalıdır. Əlbəttə ki, Azərbaycandakı rejimi xalq dəyişəcək. Geniş xalq kütlələrinin bu prosesdə milyonların, yüz minlərin iştirakı olmadan Əli Kərimli özü də dəfələrlə deyib ki, dəyişikliyə nail olmaq olmaz. Nəinki tək xalq cəbhəsi, Milli Şura, hətta digər partiyalarda bir yerə yığılsa, bu hakimiyyətlə hesablaşmaq onların gücü xaricindədir. Azərbaycandakı kimi avtoritar, idbar bir rejimlə gərək xalq özü haqq hesab çəksin və bugünkü mövzumuzu da ona görə seçmişik. Mən artıq WhatsApp nömrəmi sizə açıq elan edirəm. Zəng edə bilərsiniz. Zəng edin, deyin ki, növbəti mitinglərin 100 min alınması üçün ümumiyyətlə Azərbaycanda demokratiyanın, azadlığın bərpa olunması üçün nələri edə bilərik? Nələri fikirləşirsiniz? Nələr ağlınızdan keçir? Əlbəttə ki, hər ağlından keçən fikir əsaslı olmur, amma əsaslandırılmış bir fikriniz varsa lütfən zəng edin və bizə bildirin. Azərbaycanda mütləq mitinglər davam edəcək. Azərbaycan hakimiyyətinin buna qoyduğu qadağalar süni xarakterlidir və mən sizə əmin edim ki, bu maniyəni Azərbaycan müxalifəti aşacaq. Mitinglərə icazə verilməsi birinci hadisə deyil. Bundan əvvəl də belə hallar olmuşdur. Bir neçə dəfə. Məsələn, 93-cü ildə Heydər Əliyev bir yandan hakimiyyətə gələndən sonra Azərbaycanda faktiki olaraq toplaşma azadlığına qadağan qoyulmuşdu. Heç bir miting falan keçirilmir. Düz 94-cü ildə belə bir mitingdə Azərbaycan Xalq Cəbhəsi Partiyası keçirmişdi və o mitingdə Əli Kərimlinin cibinə qumbara qoymuşlar. Bugünə qədər də həmin cinayət, saxta cinayət işin, gülməli cinayət işin Azərbaycan hökuməti nə icra edə bilir, nə ləğv edə bilir. Və bugün Əli Kərimlinin üzərində həmin cinayət işi qalır. Ona görə də onu ümum vətəndaşlıq pasportundan məhrum edirlər. Ümum vətəndaşlıq pasportu bizim o xarici pasport dediyimiz pasportdur. 94-cü ildən bəri Azərbaycan hakimiyyəti o nə cinayət işini bitirə bilir, nə bağlaya bilir. Amma ondan uzun müddət sonra, təxminən 98-ci ilə qədər mitinglərə icazə verilmədi. Artıq mitinglərə nə vaxt icazə verməyə başladı Azərbaycan hakimiyyəti? O zamanki insanlar yenə çıxdılar meydana. Öz sözlərini dedilər, davamlı mitinglər oldu, razılaşdırılmış piketlər oldu. Nəhayət Azərbaycan hakimiyyəti bu aksiyalara, yəni razılaşdırılmış aksiyalara icazə vermək məcburiyyətində qaldı. Ondan sonra da 2003-cü ildə İlham Əliyev hakimiyyətə gələndən sonra yenə mitinglərə qadağan etdi. Nəhayət 2005-ci ildə may ayından başlayaraq müxalifət, azadlıq bloku, Azərbaycan Xalq Cəbhəsi davamlı piketlərlə
bu mitinqləri bərpa etdi. Ondan sonra da yenə də 2005-ci ilin 24 noyabr mitingindən sonra mitinqlərə qadağa qoyuldu faktik olaraq. Yenə də 2010-cu ildən başlayaraq müxalifət piketlərlə, ardıcıl tələblərlə, müxtəlif konfranslarla, yazışmalarla mitinqləri bərpa etdi. Yenə də bu proses olacaq. Bu prosesin daha sürətli, daha çevik olması bizdən asılıdı və efrimiz də buna görədir ki, sizin rəylərinizi eşidək. İndi efrimizə bir zəng gəlib onu qəbul edirik. Alo? Alo, aleyküm salam, buyurun, efirdə siz eşidirik sizə. Yəni, bu, sizin bu mitinglərin ardıcıl olması Möhkəm danışın, zəhmət olmasa biraz. Cəmiyyətin tək tələbi ilə də ola bizim ki, tam uyğun gəlməyə bilər. Çünki cəmiyyətin gücü o qədər yoxdur ki, bu mitinglərin ardıcıl olması üçün belə deyim, sizə davamı olsun. Məncə bu xarici belə dəstəyin olması çox önəmli. Mən belə fikirləşirəm. Təşəkkür edirəm. Bu üçün aktiv olması məncə inanmıram ki, faydalı olacaq. Çox sağ olun. Nə, hansı qorxunu yaradacaq? Niyə qorxuya düşməli cəmiyyət? Bu barədə fikriniz deyin. Mitinglərə getməkdən danışmır. Biz deyirik ki, mitinglərin 100 minlərlə insanı əhatə etməsi üçün nə etmək lazımdır? Bu mövzu ilə bağlı fikriniz varsa, buyurun deyin. Təşəkkürlər. İzləyicimiz bildirir ki, mitinglərin daha kütləvi alınması üçün birincisi xarici təzyiqlərə ehtiyac var. Beynəlxalq təşkilatların təzyiqlərinə, tələblərinə ehtiyac var. Daha bir fikri ondan ibarətdir ki, əgər mitinglərə mitinglərlə bağlı bizim təbliğatımız güclü olarsa, bir-birimizi inandırarsa, daha çox insan mitinglərə gələ bilər. Bu onun fikridir. Sizin də fikriniz olarsa, efirdə olan nömrəmizə zəng edərək fikrinizi bildirə bilərsiniz. Əziz izləyicilər, mən bir daha xatırladım ki, bizim bu yayım çox təəssüf ki, Azadlıq qəzetinin YouTube hesabında yayınlanmır, amma başqa bir hesab mən müvəqqəti qoymuşam. Görürsünüz, həm status yerinə, həm şərh yerinə atmışam. Çox xahiş edirəm ki, siz də həmin linki paylaşın ki, insanlar YouTube-dan da izləyə bilsin. Daha bir izləyicimiz var, eşidək. Alo? Alo, axşamınız xeyir. Axşamınız xeyir olsun, buyurun, efirdəsiniz. Günün sualı ilə bağlı mövqeyinizi ifadə edin. Mən özü günü 9-un mitingdə gələnlər hamısı ölkənin həddindən çox sevən, özünə inanan adamlarıydı. Bəli. Demək olar ki, onlar özəl təşkilat almış, özünü gücləsi uzun bəhətlə gəlməyən adamlar idi onlar. Bəli. İkincisi də ki, o mitingin daha çox adam iştirak eləməsi üçün mən düşünərdim ki, orada tək deyirlər, hələ özünə bir adam edir. İkincisi də ki, siz bu mitingdə nə iş aparmışsınızsa onu təkrar edin. Təşəkkürlər, təşəkkürlər. Çox sağ olun. Yox, məncə səbəb həm də xalqımızdır. Xüsusən sonuncu mitinqdən sonra... Bəli, çox sağ olsun. Bizim çağırışlara cavab verən, istər bloggerlərin, istər siyasətçilərin çağırışlarına cavab verən xalqımıza biz minnətdarıq. Və məncə xalq orada o insanları görüb, ruh yüksəkliyini görüb və Azərbaycan hakimiyyətinin necə qorxu keçirdiyini görüb, başa düşməlidir ki, növbəti mitinglərin daha gür alınması, çoxsaylı alınması bizim gücümüzə güc qatacaq. Çox sağ olun, xanım, çox minnətdarım. Əziz izləyicilər, mən sizə bir məsələni deyim. Deməli, bu hakimiyyət mitinglərin, yəni keçirilən mitingin gözdən salınması üçün, daha doğrusu, həmin mitingin, 19-unda keçirilən mitingin tələblərini göz ardı edir. Bu miting nəyə görə keçirilmişdi? Bu mitingin tələbi nə idi? Bir neçə kəlmə onu deyim. Yəni, bu miting çoxlarının bu iştirak etdiyi
və orada qərar verdiyi mitingin qətnaməsi var. Bu hüquqi bir sənəddir. Həmin qətnamədə nə tələb olunur? Yəni o 20-25 min insan və virtualda, virtual məkanda milyonlarla insan bu hakimiyyətdən nə istəyirdi? Gəlin bax bunu mən sizə oxuyum. Mitingin rəsmi qətnaməsini sizə oxuyacağam. Siz də tanış olun və yayın. Bu mitinglərlə Azərbaycan müxalifəti, Milli Şura və ora toplanan insanlar hakimiyyətdən 4 bənd üzrə tələb irəli sürmüşdü hakimiyyətə. Birinci tələb bu idi ki, Mehman Hüseynov və bütün siyasi məhbuslar qeyri-şərtsiz dərhal azad edilsin. Bu baş verilmi? Xeyr. Sadəcə Mehman Hüseynov üzərindən növbəti saxta ittiham götürülüb. Amma Mehman Hüseynov bu gün də həbsdədir, günahsız yerə. İkinci, Mehman Hüseynov və bütünlükdə siyasi məhbuslara azadlıq tələbi ilə keçirilən yürüyüş və piketlərə görə inzibati qaydada həbs olunmuş şəxslər azad edilsin, cərmələri ləğv olunsun. Mən göstərdim, 28 cəbhə üzvü təşkilatçı funksiyoneri bugün zindandadır. Məhz Mehman Hüseynovla bağlı tədbirlərə görə ondan əvvəl də yanılmıramsa 6 şəxs həbs alıb inzibati formada. Bundan başqa 20-yə yaxın insan bu tədbirlərdə iştirakına görə yüksək məbləğdə 200 manat, 300 manat, 100 manat cərimə olunub. Milli Şura və ora yığılan insanlar tələb edir ki, bu cərimələr də aradan qaldırılsın, ləğv edilsin. Tamamilə haqlı bir tələbdir. Azərbaycan hökuməti bu tələb qarşısında da özün kar və kör kimi aparır. Üçüncü tələb. Azərbaycan landramatı işi ciddi araşdırılsın, xalqın sərvətini talamaqda günahkar olan şəxslər məsuliyyətə cəlb olunsun. Azərbaycan landramatı nə idi? Bilməyənlər üçün bir daha xatırladım. Əzizlərcə, çox xahiş edirəm. Yayımı paylaşın Facebook-da, YouTube-da. Mən YouTube linkini qoydum status yerinə və şərhlərdə də paylaşdım. Hal-hazırda bu yayım Azadlıq qəzetinin YouTube kanalında yayımlana bilmir. Biz çalışacaq ki, səhərə qədər Azadlıq qəzetinin YouTube hesabını bərpa edək, yəni canlı yayım üçün. Olmasa, mən sizə sabah xəbər verəcəm ki, bu yayımları paralel olaraq xardan izləyə biləsiniz. WhatsApp nömrəmiz var, sizin imkanınız var ki, günün mövzusu ilə bağlı WhatsApp-a zəng edib, siz də öz sözünüzü deyə bilərsiniz. Dördüncü tələbə toxunmaq ki, dördüncü tələb nədir? Üzr istəyirəm, üçüncü tələblə bağlı mən fikrimi demədim Azərbaycan landramatı. Azərbaycan landramatı beynəlxalq araşdırmaçı jurnalistlərin üzə çıxartdığı bir skandal idi. O skandal ondan ibarət idi ki, müəyyən olunmuşdu ki, Azərbaycan hakimiyyəti son 3 ildə ölkədən, büdcədən, bizim cibimizdən 3 milyarda qədər pulu oğurlayıb Londonda, offshore zonada gizlətmişdi. Gizlətmişdi deyərkən, bizdən gizlədib, özləri gizlətməyib. Bizdən oğurlanan pulları onlar öz yaxşı yaşayışları, biznesləri üçün sərf edirlər. Və Milli Şura və ora toplanan insanların tələbi budur ki, Azərbaycan landramatı ilə bağlı ciddi araşdırma aparılmalıdır, hüquqi. Necə ki, bunu Londonda edirlər, Litvada edirlər, Avropanın digər ölkələrində edirlər, Azərbaycan hakimiyyəti də bunu etməlidir. Çünki oğurlanan pullar Azərbaycandan oğurlanır. Qoy Zakir Qaralov başda olmaqla ölkənin hüquq mühafizə sistemi bu məsələ ilə bağlı araşdırmaya başlasın. Görək, kimdir bu məsələdə günahkar? Dördüncü məsələ, Azərbaycandan oğurlanıb müxtəlif offshore zonalara daşınmış pullar müsadirə edilib ölkəmizə gətirilsin. Bu da mitingin növbəti bir tələbidir və bu tələbə də Azərbaycan hakimiyyəti hələ ki cavab verməyib. Deməli, 4 tələb var idi mitingdə. Azərbaycan hakimiyyəti bugünə qədər onların heç birinə cavab verməyib. Özün karlığa və körlüğa verir və bu 4 tələb sizin üçün aktualdırsa, siz də hesab edirsinizsə ki, siyasi məhbuslar azadlığa buraxılmalıdır. Azərbaycanda 150-dən artıq siyasi məhbus var. Mehman Hüseynova görə cərmələnən, inzibati həbs alan insanlar azadlığa buraxılmalıdır. Onların cərmələr ləğv edilməlidir. Bizim cibimizdən uğurlanıb Londona daşınan pullar xalqlara qaytarılmalı və onu edən insanlar cəzalandırılmalıdır. Deməli, miting hələ də qüvvəsini saxlayır. Mitingin tələblərin heç kim görməzdən gələ bilməz. Bu bizim haqqımızdır. İnsanlar ora bir daha təkrar edirəm. Təkcə mehmana görə çıxmamışdır. Əzizləyicilər, WhatsApp-a
nəsə göndərməyin. Mənim indi imkanım yoxdur danışa-danışa WhatsApp-a sizin göndərdiyiniz materialları dinləyim və yaxud da baxım. Kimin sözü olarsa zəng etsin, mən efirə qoşacam, bildirsin və çalışaq ki, günün mövzusu ilə bağlı danışaq ki, 100 minlərin iştirakı üçün nə lazımdır? Və ümumiyyətlə siz real hesab edirsinizmi ki, Bakıda keçirilən mitinglərdə 100 min insan iştirak etsin? 100 min insanın mitingdə iştirak etməsi üçün səbəbləri nə görürsünüz? Niyə görə insanlarımız 100 minlərlə meydana axışmalıdır? Bunu əsaslı bilirsinizsə, hansı əsasları görürsünüz, o barədə fikirlərinizi deyin. Bugün mən bir maraqlı müsahibə oxudum. Bu müsahibəni Azərbaycan hakimiyyətinin Milli Məclisdə oturtduğu, ona saxta mandat verdiyi bir şəxs deyib. Mən indi onu buradan nümayiş elətdirim. Siz bu şəkli tanıyırsınız məhz izləyicilər. Bax, burada mən onu səliqəli şəkildə yerləşdirəcəm ki, hər biriniz görün. Ümid edirəm ki, bu şəkildə, bu karikaturada bizim karikatura ustamız Gündüz Ağayevin çəkdiyi bu şəkildə göstərilənləri tanıdınız. Bura yazanlar da oldu. Bu, İlham Əliyevin dublikatı olmağa çalışan Zahid Orucdur. Saxtakar Zahid Oruc, saxta deputat sahibi. Bu şəxs o şəxsdir ki, bunun hələ bundan əvvəlki seçkisində Avropa Məhkəməsi onun saxta yolla seçildiyi cəbhəçi namizəd Nimət Əliyevin mandatını uğurlayıb parlamentdə oturduğun hüquqi formada təsdiq edib. Zahid Orucun necə məddahlıqla məşğul olduğun kiməsə sübut eləməyə ehtiyac yoxdur. Və bu şəkili də, bu karikaturanda rəssam ona görə çəkmişdi ki, Allah qoymasa bu adam güya prezidentliyə namizəd idi, amma seçkilər vaxtı insanları İlham Əliyevə səs verməyə çağırır. Yəni, dünyada bu görünməmiş şeydir ki, prezidentliyə namizəddiyin bəyan edən şəxs özünə yox, başqasına səs istəyir. Mən indi Zahid Oruc barəsində bəzi fikirlər deyəcəm, amma indi efirimizə zəng var, onu qəbul edək, eşidək, sonra fikirlərimi deyəcəm. Aliyo, xoş gördüyü, eşidirik sizi. Əleyküm, salam, buyurun, efirdəsiz. Natiq bəy, mən sizə demək istəyirəm ki, son zamanlar, son illərdə əhalidə olan patriotizmi öldürüblər, vətənpərvərliyi öldürüblər, ruhən mənən bu xalq ölüb. Amma biz... Ən həssas yerlərindən biri də... Bəli. Alo. Bəli, buyurun, eşidirik sizi. Bu xalqın ən həssas yerlərindən biri də xalqın milyonlarla insanın banka olan borclarıdır. Bəli. Kreditləridir. Siz kreditləri olan insanlara da müraciət edin. Baş üstə. Onlara da hər hansı bir vədlər verin. Bu insanları siz 100 minlər yox, hər bəlkə də milyonlar yığarsınız bir insanlara. Təşəkkür edirəm. Başqa sizin sağlığınız uğurlar arzu edirəm. Gecəniz xeyrə qalsın və bizi izləməkdə davam edin, görək başqa izləyicilərimiz nə deyir. Dəyərli izləyicimiz bildirdi ki, bank kreditləri çox ağır problemdir, bu məsələləri səsləndirmək lazımdır. Mən də bunu haqlı bilirəm və qeyd edeyim ki, məhz bank kreditləri ilə bağlı Azərbaycan müxalifəti, əziz izləyicilər, dəyərli soydaşlar, bir neçə mitinglər keçirilib. Birinci, ikinci devalvasiyadan sonra Milli Şuranın yalana və talana son şuarları ilə mitinglər olub. Çox təəssüflə deməliyəm ki, o tələblə keçirilən mitinglərə bizim xalqımız yaxşı cavab vermədi. Bilmirəm nəyə görə, indi siz özünüz deyərsiniz ki, niyə o mitinglərə çıxmadınız? Çox az adam çıxdı, yəni 10-10 min civarında insan çıxdı. Halbuki milyonları narahat edən problem idi Azərbaycan hakimiyyətinin apardığı bu sarsaq iqtisadi siyasət üslubundan bir gecənin içərisində bizim insanlar bəlalara düçar oldu. Nə qədər problemlər yaşandı. Kredit borcuna görə ailələr dağıldı, insanlar intihar etdi, hətta polis intihar etdi. Və böyük başımızda Gürcüstan, Ermənistan bu kreditlərlə bağlamayan tədbirlər görsə də daim öz pulu ilə qürrələnən, fəxr edən, Avropada kilsələr, məktəblər təmir etdirən, körpü salan Azərbaycan hakimiyyəti öz vətəndaşlarına gələndə xəssisliyi tutdu.
və bu kreditlərin yumşalması ilə bağlı heç bir addım atmadı və təbii ki, növbəti mitinglərin tələbləri sırasına bu da girə bilər və ümumən Azərbaycan hakimiyyətindən bu mitinglərindən islah olunması tələb olunur. İslah olunması olmayacağı halda isə ümumiyyətlə dəyişməsi bizim bu mitinglərin məqsəd məramı odur ki, Azərbaycanda xalqın iradəsi ilə hesablaşan, xalqın iradəsi ilə formalaşan bir hakimiyyət olsun. Bu mitinglər nə qədər çox saylı olacaqsa, nə qədər coşqulu olacaqsa, sosial şəbəkələrdə, mediada insanlarımız danışmağa başlayacaqsa, cəsarətlə fikirlərini deyəcəksə, tənqid edəcəksə, biz buna nail ola biləcəyik. Çox şükür ki, 19-undan sonra bu prosesə artıq start verilir. Bizim efirimizə gələn zənglər, dayanmadan olan zənglər buna bizə əminlik yaradır. Eləcə də Bakıda keçirilən müzakirələr, sosial şəbəkələrdəki müzakirələr bunu diktə edir ki, artıq xalq, təkrar edirəm, siyasətlə maraqlanır, siyasətə qarışır. Əzizlər, mən dostumuz Zahid Oruc barədə fikirlərimi deyəcəm. Daha bir zəngi qəbul edək və sizdən də xahiş edirəm ki, yayımı daha çox paylaşın. Bugün biz Azadlıq qəzetinin YouTube səhifəsində çox təəssüf ki, yayımda deyilik, amma mən başqa bir alternativ YouTube kanalı qoymuşam, oradan izləyə bilərsiniz və xahiş edirəm ki, onu da paylaşın. Aliyev, efirdəsiniz, buyurun. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Deməli, bu ləngidiyi halda, hələ ki, bu dövrət televiziyalarda deyək də olur. Bunlar oluşun başlayırlar, domaldır, oluşun, deyək ki, Ərdəğin əleyhinə və ya xalq, ümumiyyətlə xalq səfəsinin əleyhinə, ümumiyyət belə götürürlə bütün domaldırlar əleyhinə başlayırlar, belə kadrlar yarına, bana neynə, məyənə, həm də bu cəhətdə gözdə salırlar. Bəli. Həm də ki, elə bir cümlədə, elə bir domaldın da ki, qorxurlar. İndi bu, mən Məsələn, şahid ol, məsələn, məsələn, elə adamlar var ki, məsələn, çoxdur bu internetdən istifadə edəndə, məsələn, anda televiziyalara baxırlar. Yəni, bu televiziyaya baxan insanları yəni, başlatmaq çətindir ki, yəni, bu əslində vəziyyət görəkdir. Və nə təklif edirsiniz, bəy? Nə təklif edirsiniz? Mən təklif edirəm ki, yəni, nəyisə, Başa düşdüm. Yəni siz təklif edirsiniz ki, maksimum tez start verilməlidir mitinglərin başlaması. Təbii. Başa düşdüm bəy, icazə verin, təşəkkür edirəm. Dəyərli izləyicimiz iki məqamı bildirdi. Mən onlarla bağlı fikrimi deyim. Sizin də zəng edib fikrinizi demək imkanınız var. Deməli, birinci izləyicimiz deyir ki, Azərbaycanda çox adam televiziyadan xəbər tutur. Mən inanmıram buna. Əgər yanılıramsa, əziz izləyicilər, siz mənim səhvimi düzəldə bilərsiniz. Efrə zəng var. Bəy, zəhmət olmasa xəttə gözləyin, mən fikrimi bildirim, sonra sizə söz verəcəm. Olar mı? Deməli, əziz izləyicilər, mən düşünürəm ki, artıq Azərbaycan televiziyaları olan qalan bütün ehtimallarını itirib. Mən inanmıram, o dünən yayım da etdi ki, Azərbaycan televiziyalarına inanırsınız mı? Mütləq əksəriyyətini zəng edib, dediniz, YouTube-da, Facebook-da şərh yazdınız ki, biz televiziyalara inanmırıq. İndi inanırsınızsa, mənə aldatmağa ehtiyac yoxdur. Xahiş edirəm. Mənə də düzün deyin ki, bu telekanalların yalanlarına, falanlarına inanırsınız yoxsa yox. İkinci bir məsələ internetə çıxışla bağlıdır. Bəli, ola bilər ki, internetə çıxış hamıda yoxdur, amma mütləq əksəriyyətdə var. Azərbaycanda indi demək olar ki, hər nə bilim, üç yerdən birində mobil telefon var, yəni internetə çıxış olan. İzləyirlər və YouTube-da, Facebook-da bu yazılan şərhlər, kommentlər onu göstərir ki, bizim insanlarımız düzgün mənbədən informasiya ala bilirlər. Yəni, əgər mitingə 10 milyonlarla, təkrar edirəm, 10 milyonlarla, sizə biraz təcrübəli gələ bilər ki, bizim elə sayımız 10 milyondur. Necə o 10 milyonlarla baxa bilər? Baxa bilər, ona görə ki, bir adam bir neçə dəfə baxanda həmin videolara say artır. 10 milyondan artıq izləyicilər bu prosesləri izləyib, baxıb, bilir
dəqiq də qiymətləndirir. Gəlin xalqımızdan nigaran olmayaq. Bir-iki adam tutaq ki, siyasi qabiliyyəti, fəhmi yoxdursa, prosesi düz qiymətləndirmirsə, bu da faciədir. 10 milyonluq xalqın içərisində olsun 100 min adam düzgün fikirləşməyən. Mütləq əksəriyyət bilir ki, ölkədə nə baş verir, nə baş verir. Qorxu ilə bağlı. Bəli, Azərbaycan hakimiyyəti bir xof siyasəti aparır. Qorxutmaq istəyir. Amma biz düşünək ki, birincisi qorxmaqla biz nəyə nail olacaq? Qorxmaqla ölkəmizi, həyatımızı, ümumiyyətlə vəziyyəti dəyişə biləcəkmi? O məşhur söz necədir? Qorxmaq hər gün ölər, igid bir dəfə ölər. Heç indi ölməyə də ehtiyac yoxdur. 20-25 minlik mitin keçirilib, Azərbaycan hakimiyyəti başı itirib. Neçə nəfər tutublar? Tutduqları ancaq cəbhənin təşkilatlı insanlarıdır. Bəli, çağırıblar polisə kimlərdənsə izahat alıblar və yaxud da zəng edib soruşublar ki, niyə ora gedibsiniz? Lap yaxşı, qoy soruşsunlar. Siz də deyin niyə getdiyinizi. Deyin ki, iş tapa bilmirik. İş olanlar desin ki, vergi ilə, gömrü ilə, müxtəlif axmaq müdaxilələrlə bizim biznesimizə maniyyə törədirlər. Qoy Azərbaycan hakimiyyəti rəsmiləşdirsin sizin bu şikayətinizi. Əgər onlar doğrudan da bilmirdilərsə ki, bu insanlar niyə şikayət edir, İndi bilsinlər ki, mitingə niyə gedirlər. Miting konstitusiyondur, normadır. Əslində, polis bunu etməklə qanunu pozur və narahat olmayın. Günlər ərzində mən polisdən, istər istifadə olan, istər işləyən polislərdən çox sayda zənglər informasiya alıram. Azərbaycan polisi Azərbaycan xalqının yanındadır. Siz orada vəhşili eləyən, barbarlıq eləyən azlığı nəzərə alın. Və Azərbaycan polisinin hətta Azərbaycan xalqına 100% düşmən olsa belə, onun fiziki imkanı milyonların mübarizəsi qarşısında heç nə eləyə bilməz. Bakı qarnizonunda cəmi 10 min polis var. Aşağısından yuxarısına qədər. Serjantından, süpürgəçisindən, generalına qədər. 10 min polis hamısı bizə düşmən deyil ki, bunların içərisində ləyaqlı, demokratiya istəyən, azad həyat istəyən, ölkəmizdə qanunun işləndiyini istəyən çox sayda insanlar var. Onların hamısı bizim xalqın qanına susamayıb və 20 min yox, 50 min, 100 min, milyon meydanda olanda digər avtoritar rejimlərdə olduğu kimi Azərbaycan polisi də çox rahatlıqla gəlib Azərbaycanların yanında olacaq. Və mən çox təşəkkür edirəm o polis bölmələrində öz ləyaqətin və peşə borcun düzgün yerinə yetirib o etirazçılarla normal danışan polis əməkdaşlarına. Mən eşitdiyimə görə bəziləri çay da təklif edirlər, çörək də təklif edirlər. Amma neynəsinlər, deyirlər ki, bizə də prezident aparatından Ramiz Mit deyib tapşırığı gəlib ki, çağırın bu insanları, soruşun ki, mitingə niyə getmişsiniz? Mitingə gedənin də o polis zabitlərinə də verəcəyi cavablar bundan narahat olmağa ehtiyac yoxdur. Yəni, qorxu üçün bunu bütün bunlar deməyə də məqsədim odur ki, elə bir ciddi əsas yoxdur. Xof mühdü var, xof da ki, qorxmasan xof da olmur. Xofun bir əsası yoxdursa, xoflanmağa dəyməz. Alo, efirimizə gələn zəngi bir dəqiqə cavablamağa çalışın, əziz izləyicilər. Bir dəqiqə zəhmət olmasa, mən sizin səsinizi ucaldım ki, izləyicilər eşitsin. Alo, buyurun, eşitirik sizi. Axşamınız xeyir, Nazir bəy, mən tamamı salamlayıram. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Mən demək istəyirəm, Nazir bəy, çox gözəl nazirlərə toxundu bayaqlarım. Polis məsələsində də mövzuları danışdı. Mən xalqa səslənmək istəyirəm ki, xalqımız 19 yanvar mitingindən sonra, 19 yanvar tarixindən sonra bizim xalqımız bir daha sübut elədi ki, bizim xalq hər şeyə qadirdir. Bizim xalq istədiyi var, istədiyi meydana yığışmağa qadirdir. Bunun yenə fərqi yoxdur. Alo. Bəli, bəli, eşitirik. Buyurun, buyurun, sözü deyin. Bəzilər deyək ki, biz izahatəsiz aksiyalar açsaq. İzahatəsiz aksiyalar açmaq bugünkü gündə, bugünkü gündə mən xalqı çıxdağını çatdırmaqdım ki, bugünkü gündə izahatəsiz aksiyaya açmaq, necə deyərlər, biraz sərt mövqü qeydir. Çünki izahatəsiz aksiyaya çıxıb, orada necə deyərlər, polislə mülakiyə yaratmaq, bugünkü gündə bizim üçün o ehtiyac yoxdur ona. Təşəkkürlər, çox minnətlər. Ali, buyurun. Xalqa deyəcəyim odur ki, xalqa deyəcəyim odur ki, gəlin biz, necə deyərlər, dişimizi sıxmışıq, bu vaxta kimi dözmüşük. Bəli. Artıq biz meydanlara çıxmalıyıq. Bunun yenə dediyim şifəqli yoxdur. İcazəsiz yox, amma icazəli. Sibir də bu qaydada. Təşəkkürlər. Biz, necə deyərlər, İlham Əliyev deyimini deyilməliyik.
Təşəkkürlər, çox minnətdaram. Mən izləyicimizin bir fikri ilə bağlı bir söz deyim. Birincisi, bizim dilimizə düşüb icazəli, icazəsiz aksiya. Hüquqi baxımdan belə bir termin yoxdur. Var razılaşdırılmış aksiya, bir də razılaşdırılmamış aksiya. Və bunların heç biri əslində qanunsuz deyil. Konstitusiyon normadır. Bizim konstitusiyada göstərilir ki, vətəndaşlar müvafiq icra hakimiyyətindən xəbərdarlıq edib öz tədbirini keçirə bilər. İcazə deyilən şey də ona görədir ki, polis, hüquq mühafizə orqanları öz üzərinə məsuliyyət götürürlər ki, aksiyada nəsə tədbir olanda onlar onun təhlükəsizliyini təmin edəcəklər. İcazəsiz deyilən aksiya budur. Və çox realdır ki, Azərbaycan müxalifəti növbəti etaplarda razılaşdırılmamış aksiyalara getsinlər. Çünki Azərbaycan hakimiyyəti, əgər israrlı olacaqsa mitinglərə icazə verilməməsinə, bu mütləq baş verəcək. Necə bugünə qədər, mən verilişin əvvəlində də hatırlattım ki, Azərbaycan hakimiyyəti mitinglərə qadağa qoymuşdur. Azərbaycan müxalifəti məhz piketlərlə, razılaşdırılmamış aksiyalarla, tədbirlərlə, beynəlxalq müzakirələrlə nail oldu ki, o qadağa aradan götürülsün və dinç şəkildə razılaşdırılmış aksiyalar keçirilsin. Alo, daha bir izləyicimiz var, eşidək. Alo? Alo? Bəli, buyurun, efirdəsiniz. Salam, əleyküm. Əleyküm, əssalam, xoş gördük. Mən bəzi məsələlərə münasibət bildirmək istəyirəm. Bəzi insanlar bu qanunu çaşdırmaqla məşğuldur. Mən onu demək istəyirəm ki, bu hakimiyyət bu xalqı bu qədər narahat salanda, mən gördüm ki, bu xalq harasa yönəlib, harasa kiminsə yanına gələcək. Bəli. Bildiyimiz kimi, bu da bizim lider, yani bugün bütün ben demirəm, mən əli kəlimləri təbliğ eləmək istəmirəm. Xalq özü görür ki, kim kimdir. Və təbliğ eləməyinizdə də belə bir şey yoxdur. Əli Kərimli bu dəqiqə mübarizədə fədakarlıq edən bir insandır və təbliğə də, dəstəyə də layiqdir. Tanıyan adam kimi, mən bilirəm ki, nə qədər əziyyətlər çəkir, nə qədər ona qarşı haqsızlıqlar olur. Mən hakimiyyət bunu bilərəkdən, artıq hesabı icad eləməyin nəhvə xırmətlərində. Hakimiyyət başladı, Qarabağ Azadlıq Təşkilatı vardır, Qarabağ Azadlıq Komitəsi yaratmaq əlavədir. Başqa Azərbaycan Milli Hərəkət, Milli Hərəkət yaratmaq, bu mənalar, mən də onu kimsə orada oturub danışdırmaq, bu mənalarındır. Buna hansı xalqı çaşdırmaq dərdir, buna hansı xalqı... Bəli, eşidirik, bəy, buyurun, davam edin. Siz orada kompüterin zəhmət olmasa, bəy, xodun alın ki, efirə zəng edən bütün dostlardan xahişim odur ki, efirə zəng edən də səsi alsınlar orada kompüterdə ki, biz rahat eşidə bilək. Buyurun, bəy, eşidirik sizə. Buyurun, bəy, eşidirik sizə. Yəni, bu insanlar, bu narazı insanlar həmizi görüb, əli bəyin ətrafına birləşə bilərlər. Burada böyük bir istiham verə bilər. Bu hakimiyyət dövrülə bilər. Ona görə ki, hakimiyyət saxta qurumlar yaradır. Mən də olan bir ötüzdürür, cəmiyyəti çaşdırır, bir ki, birləşmək istəyir. Əslində insanları çaşdırır, insanları dağıtmaq istəyir. Bugün hamı gördü ki, 19-da nə qədər insanlar yıxılmışdır. Bəli. Əgər biz bugün hər kəlbinin çağırışını 19-da görüşmüşümsə, yəni ki, bundan sonra da onun attığı adımları dəstəkləyəcək. Sadəcə insanlar çaşdırmaqla məşğuldur ki, biz icazəsiz bu türlə çıxmaq istəyir. Sən icazəsiz bu türlə, mitingdə hər adamın cürəti yoxdur. Kimisə mitingə dəvət eləsin, miting çağırsın, ona insanları yoxmaq lazımdır. O insanların hər birini də qorunub saxlamaq lazımdır. Sən əli kəlbini icazəsiz bu türlə çağırsın, getsin trankəsin oğlu tutursun, başı yarılsın, ölsün gedir, cəmatı ağrı verir qırmına. Baxın, belə olmaz, bu insanları çaşdırmaq olmaz. İnsanlar özləyə bilər, hayə getmək lazımdır, kimin arxasında getmək lazımdır. Bu günə biz əli kəlbinin arxasında gediriksə, bilir nə addımlar atdır. Kəlbi biz onun arxasında görəcəyik. Təşəkkür edirəm, bəy. Qədədən müraciət edəsin, yəni ki, bu, onların cəzə verməməli, bu qanunsuzluqdur. Bəli. Eyni zamanda Avropa görkəm işləsin, və onların göstərsin ki, ay qardaş, ay Avropa, ay qərb. Bax, biz müraciət edirik, narazı olan insanların sayda 100 minlərlədir. Bu bizə icazə vermir ki, siz təhsil edin, biz öz
Çox sağ ol. Çox sağ olun. Çox sağ olun, başa düşürəm, başa düşürəm. Çox sağ olun. Dəyərli izləyicimizin bir çox fikirləri ilə şərikəm, minnətdaram və daha bir izləyicimizi qəbul edək, onun fikirlərini dinləyək. Mən zəng edən dostlardan xahiş edirəm ki, birinci kompüterin səsini alsınlar, ikinci isə çalışın ki, 2 dəqiqə içərisində fikirlərinizi bildirin ki, digər insanlara da şərait yaradaq. Mövzumuz budur, 100 minlərin iştirakı üçün nə lazımdır? Ümumiyyətlə, necə hesab edirsiniz? Azərbaycanda 100 minlərin meydana çıxması üçün səbəb var, yoxsa yox? Alo, buyurun, eşitirik sizi. Salam, Adik bəy, axşamınız xeyir olsun. Salam, axşamınız xeyir olsun. Adik bəy, mövzu çox gözəl mövzudur. Yəni, bilirsiniz də, insanlarda biraz bu qorxu hissi yavaş-yavaş mənə gəlir ki, bu itirilməlidir ki, kütlələr çıxsın meydana, xalq çıxsın meydana. Çünki həddindən artıq böyük baskı var. Xalqa qarşı, repressiyalar var, həbslər hamısı qorxudur, amma mənə gəlir ki, bu müddət deyil. Biraz keçəndən sonra mənə gəlir ki, xalq uzanmayacaq ki, özü çıxmalı meydana, öz sözünü deməli. Təbii ki, biz də buna yardım eləməliyik, biz də öz təbliğatımızı aparıb. Partiyamızın elə məqsədidir ki, dövlətimizi, ölkəmizi normal bir cəmiyyət kimi görmək istəyir. Xalq da bunu istəyir, amma hələ ki, biraz dəngi yeməli edəcəlir. Yəni, siz əsas problemi və 100 minlərin meydana çıxması üçün onda görürsünüz ki, qorxu var. Başa düşür. Çünki bu 25 ildir bu hökumət də, yəni deyim ki, elə belə dayanmadı, rejim işləyir, öz içində təbliğatını aparır. Yəni, insanlarda hər cür, hər bir şəraitdə qorxu yaradır. Təşəkkür edirəm. Təşəkkür edirəm, minnətdaram. Sonuncu izləyicimiz bildirir ki, 100 minlərin meydana çıxması üçün bizim görəcəyimiz ən vacib iş qorxu mühitinin aradan qaldırılmasıdır, insanlardan xofun aradan qaldırılmasıdır. Yaxşı fikirdir, elə bununla bağlı da sözünüzü zəng edin, deyin ki, necə edək ki, qorxu bizim canımızdan çıxsın? Alo? Alo? Bəli, buyurun, efirdəsiniz, eşidirik sizi. Axşamınız xeyir olsun. Sizi və dəyərli izləyicilərimizə hamısına salam deyirəm. Təşəkkürlər, minnətdar. Buyurun. Mən xidmət edəm. Özüm də son mitingin izləhanını müşahidə edədim ki, Azərbaycan son, belə deyək, 10 ildən, 15 ildən ən izləhanlı miting, 19 yanvar mitingi oldu. Xalqın, necə deyək, o hakimiyyətdən açıqlaşıqən necə narazı olduğunu bir mənalı bir üzəl verdi və xalqlar yəndən razıdır, nə qədər bu hakimi getməkdir, istəyir, bir dərəcə çıxı tələdir. Sadəcə olaraq, bu günləri icazəli mitingi, hakimin icazə verilməsi və icazəli mitingi çağırışa yərməsi birbaşa hakimin təqribatı idi. Bəy, üzr istəyirəm, bəy, üzr istəyirəm. Bizim mövzumuz, bizim mövzumuz nədir? Bizim mövzumuz icazəli mitinglərə çıxaq, çıxmayaq, yox. Bizim mövzumuz belədir. 100 minlərin meydana çıxması üçün nə lazımdır, nə eləyə bilərik? Bax, sizdən əvvəlki izləyicilərin biri dedi ki, qorxu mühitini aradan qaldırmaq lazımdır. Digəri dedi, xahiş edirəm, fikrimi bitirim. Fikrimi bitirim, xahiş edirəm. Fikrimi bitirim. Digər izləyicimiz dedi ki, qorxu mühitini aradan qaldırmaq lazımdır. O biri dedi ki, beynəlxalq təşkilatlarla işləmək lazımdır. Digəri dedi ki, bunu buraxaq siyasi liderlərin ixtiyarına olar, qərar versinlər, biz də hərəkət edək. İndi sizin bir fikriniz varsa, buyurun, bununla bağlı deyin. Mənim də fikrim mənə verdiyiniz sallar kimidir, davranış verdiyiniz sallar kimidir. Biz bundan problematik siyasətçilərin, belə deyək, onlar necə qərar verəcək, o cürlə hərəkət edəməliyik, təşkilatlanmalıyıq. Sivil formalıqda mitinglər çıxmalıyıq. Bu ölkə değişikliklər yalnız və yalnız sivil formada olacaq. Təşəkkürlər, təşəkkürlər. Bunlar hamısı bir təxribatdır, insana təxribat çəkmək istəyirlər. Onlar bilirlər ki, insanların çoxsun gözün qorxudur, bu nəqaz saksiyada 1000-2000 adam çıxacaq, polis dəyənəyini keçədib, onları link dəyib, istimaliyyətə göstərəcəklər ki, həssində ağrı gözü belə ola bilər. Yəni, bu yanlış düşüncədir. Sadəcə, siyasətçilərlə qərar verdi, o qərarla, belə deyək, oturub durub və təşkilat almalıyıq. Təşəkkürlər, çox minnətdaram. Əzizləyicilər, mən Zahid Orucu burada çox saxladım. Zahid Orucu ilə bağlı fikrimizi deyək ki, bunu burada çox saxlayıb sizin gözü yormayaq. Elə
iştahlarınızı küstürməsin, əsəblərinizi pozmasın bu görünüş. Mən Zahid Orucu bura niyə gətirdim? Deməli, Zahid Oruc barəsində bircə onu da əlavə edeyim ki, bir ölkəmizdə var İlham Əliyevə, Heydər Əliyevə yaltaqlananlar, məddahlıq eləyənlər. Bunları bir təhər yenə başa düşmüyorlar. Zahid Orucu isə ömrünün gənc çağlarında, ən parlaq vaxtlarında həyatın kimi həsr eləsə yaxşı idi? Fəzail Ağmalıya. Fəzail Ağmalının obrazı necədir? Hansı hörmətə, hansı siyasi çəkiyə, intellektə malikdir biz bilirik. Bu insan ən inqilabi vaxtların Fəzail Ağmalıya həsr edir. O məşhur bir söz var, deyirlər ki, gəncliyində inqilabçı olmayanların, 20-20-lərində inqilabçı olmayanların ürəyi 40-ında inqilab, 40-ının keçəndən sonra inqilabı hayküy və emosional xətt tutanların isə ağlı yoxdur. Biraz pafoslu sözdür, amma məğzi budur ki, gənc insanlar, 20 yaşlı insanlar daha çox inqilabçı olur, daha çox çılğın olur, daha çox barışmaz olur, daha çox haqqa, belə deyək, tərəfdar olur, zülmə qarşı olur, sözün deyən olur, risk alan olur. Belə ömrünün bu çağında bu adam Fəzail Ağmalı kimi Azərbaycan siyasətinin adios figuruna xidmət edib. İndi də Fəzail onun partiyasından çıxardandan sonra həyatını həsr eləyib İlham Əliyevin təriflənməsinə. Amma indi mən onun İlham Əliyevi tərifləməsi barəsində danışmayacağım. Mitinglərə atdığı iftira barəsində qısaca bir fikir deyəcəm. Zahid Oruc müsahibə verib, müsahibədə mitingə, növbəti mitinginə, 26-cı mitinginə niyə icazə verilmədiyini izah edib, fikrin deyib. Mən indi o barədə danışsam və çox xahiş edirəm ki, bu yayımı öz səhifələrinizdə, qruplarınızda, dostlarınız arasında paylaşın ki, hər kəs baş verənlərdən xəbər tutsun. Zahid Oruc təbii ki, həmişə yalan danışır, həmişə iftira atır. Bu mübarizə aparan insanlara, ortada sözünü deyən insanlara və məddəh adamdan əslində bu zülmə, şərə xidmət edən adamlardan bundan başqa söz eşitmək də əbəsdir. Bunun müsahibəsində bir yaxşı yer var. Deyir ki, bu mitingə ona görə icazə verilmədi ki, müxalifət gördü ki, orada Yasamar rayonunda, Uzqar bir yerdə strateji obyekt yoxdur. Əgər olsaydı, güya cunub oraları dağıdacaq idi, ələ keçindəcək idi dövlətin strateji obyektləri. Ona görə indi müxalifət istəyir ki, 50 minlik tərəfdar miting iştirakçısı toplasın və bunu azadlıq meydanında keçsin. Azadlıq meydanında imkan var ki, dövlətin strateji obyektlərini oradan rahatlıqla ələ keçirilsin. Nə bilim, prezident aparatı, nazirliklər, bilmirəm, nazirlər kabineti haranı nəzərdə tutur. Yəni, bu adamın dediyi budur ki, bu əlbəttə ki, hakim o şəkildə də, karikaturda da göstərildiyi kimi İlham Əliyevində onun rejiminin sözünü deyir. Öz ağlı ilə onun söz deməyə heç kim imkan vermir. Hətta parlamentdə spiker, o saxta parlamentin saxta spikeri bu adamı orada danışmağa imkan vermir. YouTube-da istəsiz axtarın, baxın. Spiker bunun sözünü neçə dəfə kəsib, deyib ki, danışığı kəs, özü ağırlı göstərmə, sənə dəfələrlə xəbərdarlıq etmişik, sakit dur, belə deyək. Yəni, buna hətta o oturduğu kresloda danışmağa icazə verirlər. Anda qala ki, gəlsin hansısa bir qəzetdə bu cür ciddi məsələlərlə bağlı fikir bildirsin. Və indi bunun dediyi odur ki, biz müxalifətə ona görə imkan vermədik ki, müxalifət 50 minlik miting edib, küçələri dağıdacaq idi, vitrinləri sındıracaq idi, dövlət obyektlərini tutacaq idi və s. Mən indi sual edirəm. Mitingləri birincisi qadağan etmək nə dərəcədə qanunudur? Qanun buna yol verirmi? Konstitusiya buna yol verirmi? Yox. Deməli, Zahid Orucun dediyi, yəni hakimiyyətin gətirdiyi bu fikir əsassız, qanunsuz və ədalətsizdir. İkincisi, Azərbaycan xalqın bu fikirlən Zahid Oruc və onun təmsil etdiyi komanda aşağılayır. Bizim xalqı dünyanın gözündə və öz gözümüzdə barbar kimi qənəmə verir. Azərbaycan xalqı sivil bir xalqdır. Onun mübarizə aparan hissəsi xüsusən demokratiya, dəyərlərə sadiq insanlardır. Bizim Sovet İttifaqı zamanında belə o imperiya şər rejimi saydığımız, qəsbkar rejim saydığımız rejimə qarşı çox sayda mitinglərimiz olur.
və ondan sonra müstəqillik dövründə də çox milli aksiyalar olur. Zahid Oruz və siz və yaxud da kimsə deyə bilərmi ki, o milyonluq, 100 milli mitinglərdə azərbaycanlılar vurub hansısa pəncərələri sındırıb, qəsbkarlıq edib, nə bilim, kütləvi ixtişaşlar törədib. Belə bir şey olmuyor. Hətta Sovet imperiyası zamanı belə, baxmayaraq ki, onda dövlət aparatını xalq düşmən sayırdı tamamilə. O zaman belə bizim xalqımız barbarlığa yol verməyib. Niyə görə indi versin Zahid Oruc? Bu nə ağıldır, bu nə təfəkkürdür, bu nə iftiradır xalqımızın ünvanını atmaq. İkinci bir tərəfdən, bəyəm mitingləri qadağan etməklə xalqın ehtirazını yatırtmaq olar. Xalqın qəzəbini öldürmək olar. Əksinə, bu insanlarda azca düşünmə qabiliyyəti olsa, təfəkkürləri yerində olsa, analiz edərlər o mitinglərin, kütləvi aksiyaların qadağan olunduğu ölkələrdəki situasiyanı. Misirdə, İraqda, Liviyada, Suriyada uzun illər xalq fövqəladə hal vəziyyətində yaşayır. Müxalifət sıradan çıxarılır. Mitinglərə, kütləvi aksiyalara cəza verilmir. Və o dövlət nə ilə sonuclandı? O dövlətlərə rəhbərlik edən insanların halı necə oldu, hər birimiz bilir. İnsanların etiraz eləməkdən təbii bir hüququ yoxdur. Bu çox təbii bir hüququdur, çox təbii bir ehtiyacdır. Hər kəsə qanunlar çərçivəsində etiraz etməyə imkan yaradılmalıdır. İnsanların etirazın bu şəkildə boğa-boğa dövləti də, dövləti idarə edənləri də təlakət aparır bu insanlar. Bunu dərk etmək lazımdır. Mitingi elan edənlər, keçirilənlər kifayət qədər aydın tələblər qoyulur. Bax, mən onları sazaladım sizə əvvəlcədən. Bəyəm, siyasi məhbuslar azad olunsa, mitingə çıxanların sayında azalma baş verər, yoxsa yox? Bəyəm, Azərbaycandakı bu rüşvətxorluq, korrupsiya yığışdırılsa, cinayətkarlar cəzalansa, insanların mitingə çıxma sayı azalar, yoxsa yox? Azalar. İnsanların qəzəbi azalar mı? Azalar. Yəni, ölkədə radikal əhlaqı, yəni bu hiddəti, qəzəbi doğuran mən və burada efirə zəng edən kimsə deyil. Bunu edən İlham Əliyevin hakimiyyətidir, sistemidir, polisidir. Bugün Zahid Oruz deyir ki, o mitingə çıxan insanlar IŞİD təfəkkürlü insanlardır. Zahid Oruz özü IŞİD-in təbliğatçısıdır. Hansı formada insanlarımızı bu şəkildə aşağılamaq formasında? İnsanlarımıza barbar deməklə, onları təkfir etməklə, onları başqa sort elan etməklə, düşmən elan etməklə. Əslində, IŞİD təfəkkürü budur. Və əslində, bu insanın dediyi yalanları diqqətlə izləyəndə görürsən ki, Azərbaycan hakimiyyəti nə haldadır, necə aciz bir durumdadır ki, bu cür simasını itirən, siyasi çəkisi olmayan bir insana möhtac qalır. Və onun dedikləri bugün xalqın mənafiyinə birbaşa ziddir. Dövləti qorumaq yox, milləti qorumaq yox. Hakimiyyətdən 40 ildir zəli kimi yapışıb qalan insanların qorumaq üçün Zahid Oruc bu şəkildə çıxış edir. Və onun dedikləri, təkrar edirəm, tamamilə əsassız bir fikirdir. İnsanlar etiraz edir, yüz minlər yazır, səsləndirir, zəng edir və deyir ki, bu ölkədə zülmə son qoyulsun. Bu ölkədə korrupsiya son qoyulsun. Tayfa hakimiyyətinə son qoyulsun. Yerlibazlığa son qoyulsun. Kreditlərlə insanları asıb kəsməsinlər. Polis idarələrində zahid olur. Dövlət idarəsində bizim Azərbaycanın qeyrətli insanlarına, Qarabağ qazisinə elektriklə işgəncə verilir. Bizim möminlər Taleh Bağırzadənin müraciəti yayıldı. Sadəcə haqqı dediyinə görə siz onlara IŞİD yanaşması göstərirsiniz. IŞİDçilər kimi əlinizdə imkan olsa onların başını kəsərsiniz. Amma indi şükürlər ki, qanunlarımız dünya buna imkan vermir. Azərbaycanlılar da oyaqdır. Yoxsa siz onları çox rahatlıqla hamısının bu müxalifətçilərinin başını kəsərdiniz. Başını kəsə bilmirsiniz, tokla incidirsiniz. Dubinkə ilə Qarabağ qazisini döyürsünüz. Bundan utanın. Azca ləyaqət sizinizə hörmətiniz qalıbsa, bu cür yalanları insanlara tirajlamayın. Və biz bir daha görürük ki, əziz izləyicilər, buradan Zahid Oruzu daha ləğv edə bilərik, getsin İlham Əliyevlə həyatın davam eləsin. Biz bir daha görürük ki,
Azərbaycan hakimiyyətinin narahatçılığı, pərişanlığı meydanlarda 50 mini görməkdir. 50 mini görəndə onlar bugünkü hakimiyyət olmayacaq. Bugünkü qudurğanlıqları biz görə bilməyəcəyik. Bugünkü insanlarla saymazyana münasibəti görə bilməyəcəyik. Buna nail olmaqdan ötürü isə mən öz təkliflərim var. Siz də zəng edib efirə fikirlərinizi deyə bilərsiniz. Mən hesab edirəm ki, birinci, biz bu ovqatı qorumalıyıq. Biz maksimum çalışmalıyıq ki, bu kütləvi narazılıq sivil şəkildə arta-arta davam etsin. Bunun üçün biz lazımı, həqiqət ifadə edən, doğru mövqe ifadə edən yayımları paylaşmalıyıq. Oradakı tezisləri tirajlamalıyıq. İnsanlarımızla iş aparmaqdan yorulmamalıyıq. 25 ildir bu Əliyev rejiminin televiziyaları, insanların beynin yumaqla məşğul olur. Mübarizə aparan insanları qaralamaqla məşğul olur. İndi sıra bizdədir. Sıra millətimizdədir ki, biz öz həqiqətlərimizi deyək, həqiqətlərimizi ifadə edək, yorulmadan, ruhdan düşənləri ruha mindirək, onlara başa salaq, vacibliyin dərk etdirək ki, mübarizəsiz heç nəyən ayrı olmaq mümkündür və bu mübarizə çətin mübarizədir, əsəb tələbidir. Burada əsəbləşmək, qısa bir fəaliyyətdən sonra yorulduğunu bəyan etmək, bu yol verilən məsələ deyil. Mübarizə ardıcıllıq tələb edir, diqqət tələb edir, soyuqqanlıq tələb edir. Bunun üçün isə yenə təşkilat edirəm, ciddi-ciddi bu mövzular üzərində işləmək lazımdır. Ortada olan siyasi partiyalara qoşulmaq lazımdır, təşkilatlara qoşulmaq lazımdır. Təşkilatlar olarsa, bizim bu işi daha tez, daha çevik həyata keçirmək imkanımız var. Mən həmişə təşkilatların rolunu vurğulayanda fizikadakı elektrik tərifini xatırlayıram. Kimlər ki, orta məktəbdə o elektrik bəhsini öyrənibsə, orada elektrikə belə tərif verilmişdir. Deyirdilər, yüklü zərrəciklərin nizamlı hərəkətinə elektrik deyilir və yaxud da yüklü zərrəciklərin nizamlı hərəkəti elektrik yaradır. Yüklü zərrəcik deyəndə elektronları nəzərdə tuturuq. Eyni zamanda bizim ətrafımızda çoxlu yüklü zərrəciklər var, anionlar, kationlar. Onlar nə qədər ki, nizamsız hərəkət edir, bizim üçün heç bir onların problemi yoxdur və yaxud da faydası da yoxdur. Bax, indi mən sizlə söhbət edirəm, siz də monitorun arxasında məni dinləyirsiniz, məni də, sizi də çoxlu yüklü zərrəciklər əhatə edir. Amma onların biz nə faydasını görə bilirik, nə də ziyanını görə bilirik. Amma elə ki, o zərrəciklərin nizamlı hərəkəti başlayır, bax, onda bəşəriyyət üçün, bizim üçün çox vacib, faydalı bir fenomen üzə çıxır elektrik enerjisi. Təşkilatlar da bunun üçündür. Ola bilər ki, siz çox dəyərli fikirlərə sahibsiniz, yaxşı intellektiniz, natiqlik bacarığınız və s. keyfiyyətləriniz var. Amma tək halda o bir işə yaramır və yaxud da yarayırsa da faydalı iş əmsalı aşağı olur. Ancaq təşkilatlar olanda bu yüklü zərrəciklər, dəyərli insanlar bir təşkilatda mövcud olanda səmərəlli artır, faydalı iş əmsalı artır. Ona görə mən bir daha sizi meydanda olan siyasi partiyalara qoşulmağa, mübarizə aparan insanlara dəstək verməyə çağırıram. Bu işin birinci tərəfidir. İkinci tərəfi isə təbliğat vasitələrindən düzgün istifadədir. Burada izləyicilərimiz dedi, özür istəyirəm ki, internetin yaratdığı imkandan çox təəssüf ki, fitnəkarlar da istifadə edə bilir. Yalancılar da istifadə edə bilir. Amma yalancıları tanımaq çox asandır. Mən heç zaman efirdən izləyicilər demirəm ki, mənə inanın. Mən deyirəm ki, mənim dediklərimi müqayisələndirib, analiz edərək, təfəkkürünüzdən keçərək ona, keçirdərək ona inanın. Başqaları da çox söz deyir, mən də deyirəm. Siz tutuşdurun, analiz edin, insanların keçmiş fəaliyyətinə baxın, nə dediyinə və nə etdiyinə baxın, ondan sonra qərar vermək çox asandır. Və nəhayət, bu qorxu mühiti ilə bağlı burada bir izləyicimiz yazdı, Zöhrab Süleymanov yazdı ki, gənc nəsillə bağlı problem yoxdur, gənc nəsil nələrin olub bitdiyini bilir, amma köhnə nəsil, yaşlı nəsil televiziyalardan asılıdır. Açığı, mən biraz şübhə ilə yanaşıram bu məsələyə. Çünki mənə görə artıq yaşlı nəsil də televiziyalara ehtimadını itirib. Televiziyalardan inanmıram ki, kimsə ciddi bir informasiya mənbəyi kimi
istifadə etsin. İndi hərənin əlində, evində bir televizor, bir kompüter, bir mobil aparat var. Əgər sizin nərələriniz, babalarınız bu informasiyalardan kənar düşübsə və istəyirlərsə ki, siyasi proseslər haqqında maraqlansınlar, onlara bir xidmət göstərin. Açın kompüterinizi, kompüterinizi, telefonunuzu, onlar da dinləsin. Bu yoldan həmin problemi də aradan qaldıraq. Efrimizə daha bir zəng var, indi onu eşidəcək əziz izləyicilər. Siz də zəng edib günün mövzusu ilə bağlı sualınızı deyə bilərsiniz. Sualımız budur ki, 100 minlərin ehtirazına Azərbaycanda ehtiyac var, yoxsa yoxdur? Ümumiyyətlə, ehtiyac varsa, bu mitinglərin bu şəkildə, yəni nəzərdə tutduğumuz şəkildə alınması üçün nə edə bilərik, nə kimi təkliflərimiz var? Alo, buyurun, eşidirik sizi. Alo, axşamınız xeyir. Axşamınız xeyir olsun. Əziz izləyicilər, paylaşın, zəhmət olmasa. Natiq bəy, 100 minlərin miting üçün ilk öncə hamı meydanlarda olan hər kəs təşkilatçı olmalıdır. Meydanlara gələn hər kəs özü üçün nəsə bir nəticə çıxardıb, növbəti mitingə hazırlaşmalıdır. Növbəti mitingə heç kim tək gəlməməlidir. Yaxşı, təşkilatçı olmalıdır deyəndə nəyə nəzərdə tutursunuz? Təşkilatçı olmalı deyəndə bir insan bir dəfə gələr olqatı görürsək, oradakı avaları görürsək, ikinci dəfə gələndir, ən azından bir dostunla gəlməlidir, bir yaxınla, sizinlə, həyat yoldaşınla, sevgilisinlə gəlməlidir ola insan. Bəli. Orada ayrı heç bir şey yoxdur, ayrı sayılacaq. Mən təşkilatçılarla da bir xahişim var, orada sizin vasitənizlə təşkilatçılara müraciət edirəm. İnsanlara izah edilməlidir ki, növbəti mitinglərdə, necə ki, Gürcüstanda o son seçkilərdən sonra yeni gələn hökumət orada kreditləri ləğv elədi, kredit borcu müəyyən bir hissəsini ləğv elədi. Bizdə də onu cəmaatı aşılamaq lazımdır, insanlara demək lazımdır ki, yəni gəlmək lazımdır mitingə. Bu mitingin tələblərindən biri də olsun ki, təşkilatçılar belə bir tələb qoysun ki, kreditlərin ləğvi hansı ki 78-lə götürüb, 105-lə, 175-lə indi ödənilir bizim bu hökumətə. Tələblərdən biri də bu olsun. İnsanlara bunu izah eləmək. Aynəndir. İkinci izləyicimizdir ki, bildirir ki, kreditlərlə bağlı çağırış edilməlidir. Məncə, mitingin təşkilatçıları bunu nəzərə alar. Yəni, bildirirlər ki, kreditlərin ləğv edilməsi ilə bağlı mitingin qətnaməsinə tələblər salınsa, daha çox insan meydanlara gələ bilər. Sizin də fikriniz olarsa bildirin, maraqlı bir məsələdir. Mən xatırladım ki, bununla bağlı əziz izləyicilər, mitinglər keçirilib. Dünən mənə bir izləyici zəng etmişdi, deyir ki, mən Əli Kərimlinin bir çıxışını eşitdim, çox məyus oldum. Soruşdum ki, məyusluq yaradan fikri deyin, xahiş edirəm nədir? Deyir, o dedi ki, biz hakimiyyətə gəlmək istəyirik, hakimiyyət dəyişmək istəyirik. Onda belə çıxır ki, bu mübarizə hakimiyyət üçündür. Bu mübarizə həm də hakimiyyətin dəyişilməsi üçündür, əziz izləyicilər. Hakimiyyətin dəyişilməsi deyəndə biz heç də demirik ki, Əli Kərimli və yaxud da Natiq gəlib prezident olmalıdır. Biz deyirik ki, ölkədə azad seçki olmalıdır. Heç kim əvvəlcədən deyə bilməz ki, ölkənin rəhbəri bu olacaq, o olacaq. Əgər biz bunu deyəcəksə, bizim İlham Əliyevdən fərqimiz olmayacaq. Bəli, mənim Əli Kərimli şəxsi dostum, partiyamın rəhbəridir, mübarizəsini çox bəyənirəm, dəstəkləyirəm, inanıram. Amma bu mənim arzum ola bilər ki, Əli Kərimli ölkənin rəhbəri olsun. Amma arzu ilə rəhbər olmur. Əli Kərimli özü də, digərləri də çalışır, istəyir ki, ölkədə azad yarış mühdü yaransın, seçki mühdü yaransın. Bax, onda xalq özü qərar verəcək ki, kim rəhbər olmalıdır, kim rəhbər olmur. Və xalqın seçim hüququna biz həm hörmət eləməliyik, həm də inanmalıyıq. Seçki mexanizmi işə düşəndə ola bilir ki, layiq olmayan şəxs seçilsin. Bəzən belə də ola bilir. Amma o sistem işləyirsə, həm də mexanizm olur ki, özün doğrultmayan, işin yaratmayan insana qarşı ehtimalsızlıq göstərsin. Parlament qərar qəbul edir, onun səlahiyyətlərini dayandırır. Və yaxud da insanlar toplaşıb, mitinglərlə, aksiyalarla, petisiyalarla növbədən kənar miting elan edir, seçki elan edir və onunla da yeni bir insan seçir. Və yaxud da hökumətin, hakimiyyətin digər strukturları normal qurulursa, fəaliyyət göstərirsə qanun əsasında, onda seçilən şəxs
istədiyi öz başmalığı edə bilmir. Hakimiyyətin digər qolları var və bu qədimdən olan bir prinsipdir ki, ölkədə ədaləti, hüququ bərpa etməkdən ötürü hakimiyyət bir əldə cəmləşməməlidir. Məhkəmə ayrı olmalıdır, müstəqil olmalıdır. Qanunverici orqan, yəni parlament ayrıca olmalıdır, müstəqil olmalıdır və prezident icra edici orqan ayrı. Bu üç qurum bircə, amma bir-birinə nəzarət edərək müstəqil fəaliyyət göstərəndə problemlər bizdəki kimi olmur. Amma bizdə indi necədir? İlham Əliyev nəinki parlamenti özü təyin edir, nəinki məhkəmə hakimiyyəti ondan asılıdır. Hətta bələdiyyələr də, heç bir səlahiyyəti olmayan bələdiyyələr də yuxarılardan gələn göstərişlə müəyyən edilir. Xalqın səsinə ehtiyac duymurlar, xalqın rəyin hesablamırlar. Ona görə bir nəfərin iradəsindən asılı olan ölkə Azərbaycan kimi nəhayətdə bu cür bataqlığa düşmüş olur. Və bu aparılan mübarizə həm də ona görədir ki, ölkədə hüquqa söykənən, xalqın iradəsinə söykənən bir hakimiyyət bərqərar olunsun. Elə hakimiyyət olanda o hakimiyyət insanların krediti ilə də maraqlanacaq, başqa problemləri ilə. Bugün Azərbaycan insanı İlham Əliyev üçün heç bir dəyər ifadə eləmir. Niyə görə ifadə eləsin? O bizim səsimizdən asılı deyil. Ortada bir güclü, belə deyək, müqavimətimizi də görmür ki, ondan hesablaşsın. Görür ki, işığın pulunu artırır, biz bir gün deyinirik, zarafata salırıq, sabah unuduruq gedir. O bir gün vergiləri qaldırır, hamımız deyirik ki, Allah sənliyi büyüyüksün, bir gün danışırıq, iki gün danışırıq, üçüncü gün unuduruq gedirik. O bir gün polisdə tutur bizim vicdanlı insanlarımızı şərlədir, onlara qarşı cinayət törədir, işgəncə verdirir. Bir gün lənətləyirik, iki gün, üçüncü gün yaddan çıxıb gedir, yenə o xanimanın davam edir. Və bizim səsimizdən asılı deyil. İlham Əliyev bu gün orada oturduğuna görə Azərbaycan neftinə minnətdardır. O neftdən milyardları qəbul edir. O neft hesabına öz təhlükəsizliyini təmin edir və Azərbaycanlara o artıq yük kimi baxır. Çünki biz ondan, o bizdən asılı deyil. Belə bir vəziyyətdə o bizdən hesablaşmır. Amma bir seçilən şəxs xalqın iradəsindən asılı olsa, maksimum çalışacaq ki, ona xidmət etsin. Azərbaycan hakimiyyəti bugün onu o kürsüdə saxlayan amillərə çox yaxşı xidmət edir. Polisə, hakimlərə, saxta qərar verən hakimlərə, saxta ittihamlar çıxardan prokurorlara Azərbaycan hakimiyyəti hörmətlə yanaşır. Azərbaycanın çoxluğuna, 10 milyona isə o lazımsız bir təsisat kimi baxır. Və biz bu vəziyyəti dəyişməliyik. Bunun dəyişilməsinin sivil yolu isə dinç kütləvi etiraz aksiyalarıdır. O dinç kütləvi etiraz aksiyalarının bərpa edilməsi üçünsə biz yorulmadan bu təbliğatı davam elətdirməliyik. Azərbaycan hakimiyyəti üzərində ictimai rəyin təzyiqi gücləndirməliyik. Hər kəs bacardığı qədər yazmalı, danışmalı, bunları ifşa etməlidir və nəhayətdə qərar veriləcək, Azərbaycan Müxalifəti Milli Şura qərar verəcək, kütlərlə, aksiyalarla ona nail olacaq ki, kütləvi, dinc aksiyalar bərpa olsun. Mən inanıram ki, ardıcıl 2-3 dinc aksiyalar, razılaşdırılmış aksiyalar keçirilsə, biz ölkəmizdə yeni bir situasiyanı, yeni bir vəziyyəti görə biləcəyik. Daha bir zəng var, qəbul edib eşitək. Alo. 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 Səsi gəlmədi dostumuzun, eşidə bilmədi. Əziz izləyicilər, bir daha məlumat verim ki, çox təəssüf ki, bu yayım Azadlıq qəzetinin YouTube kanalında yayımlana bilmədi. Ona görə ki, YouTube-da, Azadlığın YouTube kanalında problem var. Biz çalışacaq ki, sabaha qədər onu aradan qaldıraq. Baxmasa, növbəti alternativ kanalımız hansıdır, o barədə sizə məlumat verəcəm. Çox xahiş edirəm ki, bu yayını paylaşın ki, insanlar bilsin, xüsusən bizim bu YouTube-da yaranan çətinlikdən məlumat tutsunlar. Biz sabaha qədər çalışacaq bunu aradan qaldıraq. Qaldıra bilməsək, hansı kanalda YouTube üzərindən yayımımız gedəcək, o barədə sizə əlavə məlumat verəcək. Hələlik biz verilişi yekunlaşdırırıq. Sağ olun, sağlığına qalın. Sabah saat 10-da görüşənə qədər və çox xahiş edirəm bu yayını bəyəndinizsə öz dostlarınızla paylaşasınız. Gecəniz xeyrə qalsın.